Əminsinizmi ki, ümumiyyətlə, yəni bizim dövlət başçımız da deyib, qarşı tərəf də deyib, qərbdəkilər də deyiblər ki, region heç zaman olmadığı qədər bu gün sülhə yaxındır. Düzdürmü? Elədir. Bu nəyin nəticəsində baş verir? Qərb dəstək verdiyinə görə? Balanslı siyasət deyək. Xeyr, Azərbaycanın iş növbədə qazandığı uğurlara görə, öz torpaqları üzərində süverenliyini təmin etdiyinə görə, Laçın yolunu o ünsürlər üçün, terror üçün bağladığına görə, qərb bunu dəstəkləyirdi, yox, qərb buna qarşı çıxırdı, düzdür. Sahib bəy, balanslı siyasət deyəndə tərəflərdən eyni məsafəni nəzərdə tuturam. Mən, bilirsiniz, mən həmən məsələyə gəlirəm. Yəni, deyirəm ki, indiyə də sülhə bu dərəcədə yaxınlaşılıbsa, bu, ona görə yaxınlaşılmayıb ki, qərb dəstəkləyib. Balanslı siyasətə gəldikdə isə, əgər Azərbaycanın Xarici İşlər Nazirliyi, Amerika Birləşmiş Ştatlarının böyük dövlətə yaraşmayan şəkildə rəzilcəsinə əl atdığı şantajlardan sonra belə Xarici İşlər Nazirliyi səviyyəsində NATO samitində iştirak edirsə, hətta Amerika Birləşmiş Ştatlarının dövlət katibinə şərait yaradırsa ki, hansısa bir üçlü görüş keçirsin, bir daha vurğulayıram, danışıq yox görüş. Bunun və özü də bu Çinlə strateji tərəfdaşlıq haqqında bəyannamədən sonra baş verirsə, bu deməkdir ki, bəli, Azərbaycan balanslı siyasət yeritməyin tərəfdarıdır və yeridir də və yeri gəlmişkən, Vaşinqtonda keçirilən görüş xarakteri daşıması da ondan xəbər verir ki, məhz Azərbaycan burada Rusiyada bunun necə qıcıq doğura biləcəyini də nəzərə alır. Yəni, bir tərəfdən sahibə üzr istəyirəm, NATO samitinə gedir, orada görüş keçirilir və bu məsələdə bu istiqamətdə balans yaradır. Digər tərəfdən isə Rusiyanın NATO samiti ilə bağlı mövqeyi də bəllidir. Vaşinqtonun bu proseslərə cəlb olunmasının da tərəfdarı deyil və bu səbəbdən də məhz bunu görüş adlandırırıq, belə deyə bilərik. Bəli, bilirsiniz, ümumiyyətlə, Ulu Öndər Heydər Əliyevin bir sözü vardı. Deyirdi ki, biz elə bilin ki, bir nazik tiyənin üstü ilə gedirik. Azərbaycanın xarici siyasəti o zamandan demək olar ki, dəyişməyib. Ola bilər ki, burada artıq tiyədən söhbət getmir, çünki daha əminik. Artıq biz torpaqlarımızı tam azad edib, üzərində süverenliyimizi də təmin etmişik. Amma eyni zamanda maraqların nə dərəcədə kəsişdiyini nəzərə alsaq və artıq balanslı siyasəti yeritməyin də nə qədər çətin olduğunu nəzərə alsaq, deməliyik ki, yenə də eyni cür mürəkkəb şərait çərçivəsində biz bütün var gücümüzlə çalışırıq ki, bu böyük güclərdən heç birinin tam təsiri altına düşmədən, onlarla eyni məsafədə saxlamaqla öz milli maraqlarımıza dayanan müstəqil siyasətimizi davam etdirək. Yəni, bizim balanslı siyasətimiz əslində müstəqil siyasətdir, başqa bir şey deyil. Ona görə də biz bu siyasəti təbii ki, var gözümüzlə davam etdirməyə çalışacaq.